İstəyək Turan LTV izləyiciləri, birinci müsahibim Göygöl rayonundandır. Ədalət bizə müraciət etməsinin səbəbləri barədə özü məlumat verəcək. Ancaq biz ilk olaraq Hidayət bəydən müsahibənin turanel.tv saytında yayımlanmasını etiraz etməməsi barədə sual ünvanlayacaq. Hidayət bəy, siz bu müsahibənin turanel.tv saytında yayımlanmasını etiraz etmişsiniz? Xeyr, özüm xahiş edilmişim. Xahiş edilmişim ki, maa kömək eləsinlər, yardımcı olsunlar. Müraciətin səbəbləri nəyinə bağlıdır? Mən Göygöl vətəndaşı Orcu Hidayət Pənahoğlu. Mən Daşəsər rayon polis şöbəsinin şikayət eləmişəm oradan. Orada Vüsal Əliyev var, o bölmə rəisi. Vüsal Əliyev nə işdir orada? O mayordur, o yəqin ki, xidmət üzrə rəis olmağına baxmayaraq. Xidmət üzrə rəis mi? Bəli, rəis mi? Bəli, bəli. Orada onlar özləri üçün özəl kepezə yaradıblar. Daşəsər polis şöbəsi? Bəli, bəli. Özəl kepezə yaradıblar onlar orada. İstədikləri vətəndaşları gətirib salırlar ora. Başda Fəxrəddin Abbasov olmaq şərtindən polis rəisi. Fəxrəddin Abbasov kimdir? Polis rəisi, Daşəsər rayon polis şöbəsinin rəisi, bəli, bəli. Başda o olmaq şərtindən, qardaş, istədikləri vətəndaş gətirib soxurlar üzəl kepezə. İstədikləri məbləğ öz telefonunu alırlar əlindən, sonra gətirib verirlər. Üzrə məcburiyyət qarşısında vətəndaş valideyninə məcbur müraciət edir. Müraciət edəndən sonra üzrə məcburdur, ayırmalıdır. Həmin məbləğ gələndən sonra vətəndaşı buraxılır. Vüsal bəy, sizin yəni konkret olaraq, yəni sizin özünüzün müraciətiniz nə ilə bağlıdır? Müraciətimiz mənim 2700 manat mənim haqq yerə pul alıblar. 2700 manat? Bəli, 2700 manat. Bəli, bəli, bəli. 27-si birinci ay, yanvar ayının, yəni 2017-ci tarixdə. Məni gətirib saldılar ora özəl kepezə, həmin özəl kepezə. Qardaş, məndən 2700 manat zoracılıqla, 1000 manatı məndən həmin axşamda öz telefonumla zəng vurdurdular evimə. 1000 manat qaynım gətirdi, 1000 manatı qardaşımın. Mən orada, özəl kepezədə mən orada suyuqdan donurdum. Heç bir, yəni mənim yeğlərim bilmirdi ki, mən haradayım. Malik müəllim məni rayona çağırdı, apardı, köyünə qayışçısı var idi, indi pensiyaya çıxdı. Həmin adam mənə apardı, getdi ora, gedəndən sonra da məni saldılar içəriyə. Yəni heç kim bilmirdi. Nə məqsədlə saldı? Yəni mən zibillikdən dəmir götürmüşdüm. Bir dənə balaca reşotka maşının üstünə qoyub, köynə atılmış, zibilliyə atılmış, nə ola bilər ki? Zibilliyə atılmış dəmiri gətirdim, evimə gətirdim. İhtiyacım var idi nəsə də, gətirdim evimə. Yolda da məni tutdu polis Arzuman, Maylov Arzuman. Onlar da post patroldur. Qardaş, məni də buraxdılar, axşam saat 4-5 radələr olardı. Məni buraxdılar, səhər-səhərdə Malik məni rayona çağırdı, rayona çağıran ki, çağırdı, məni də saldılar içəriyə. Heç biri məndən izahata, yəni tələb eləmədilər, belə ki, elə zorla-zora dedi, izahatını alın, salın içəriyə, Vüsal Əliyev dedi. Mən onu sonra tanıdım ki, o Vüsal Əliyevdir. Sonra məni həmin günü, həmin axşam, gecə saat 12-də, 16 saat məni orada saxladılar, sabah saat 10-dan gecə saat 2-yə qədər. 16 saati məni çəyə orada saxladılar, məndən 2000 manat həmin axşamı qaynım, qardaşım gətirdi, 2000 manat aldılar, həftənin birinci gününə də, 5-ci günü idi, həftənin birinci gününə də məndən pasportumuzu adı aldılar ki, dilimdən də kağız aldılar ki, həftənin birinci gününə sən 1000 manatı gətirirdəsən. Dilimdən kağızdan nə yazdın? Dilimdən kağız aldılar ki, mən bu pulu məbləğ 1000 manatı həftənin birinci günü gətirib burada özüm verirdim. Həqiqət elə oldu, 700 manat düzəldə bildim, qaynatamın bir düyəsini gətirdim, bazarda satdım, qabaq xadın oydu. Satdım, 700 manata verdim. Onun artıq mən gücüm çatmadı. Apardım, getdim Vüsalın özünə. Həmin orada, otağını tanıyırdım. Apardım, Vüsalın özünə deyirdim, bu 300 manata hanı? Dedim, valla düzəldə bilmirəm. Mənim kasıb adamım, yoldaşım 2 dəvə xəstə, aparası yapışıb, gördüm, onun anına xəstə, təqayütü alıram. Mən gücüm çatmır. Pulumu qaytarın, qardaş, damatın pulu verin, özümü harası olub, salırsan, salın. Əgər bu qanun, belə qanun varsa. Elə də qaldı, dedi, yaxşı, onda yazda, yayda, baldan, quzudan, zaddan nəsə paqırvat edilərsən. Onunla da bağlı mənim də gücüm, həmin sələm götürmüşdüm, cəmaatlardan pul yığmışdı uşaq, qardaşım, qaynım. Həmin pulları verməyə mənim də gücüm çatmadı, mən artıq başladım müraciət eləməyə. Heç bir müraciətimə də baxılmadı. Hansı orqanlara müraciət eləmişsiniz? Baş prokurorluğa, Daxili İşlər Nazirliyinə, Prezident Aparatına, Mehriban xanıma, nə bilim, hara-hara deyim, bütün Gürcüstana mənim sığınacaq istəmişəm. O haqda da heç bir cavab çıxmıyor. Çətin bir vəziyyətdə mən kasıb adamım. Məllim, ona görə mən də sizə xahiş edirəm, bəlkə bizə bir kömək eləyəsəniz. Mənim artıq gücüm çatmır, cəmaat mənimdən pulunu istəyir, yüzümü cırırlar cəmaat. Yoldaşım xəstə, bir şuağım var, mənim çətin bir vəziyyətdə yaşayıram. O, kepezə deyirsin, özəl kepezə, orada nə qədər səni saxladın? 16 saat, suyuq yerdə saxladılar, məllim, mən məcburiyyət qarşısında o pulu gətirdim. Mən ağarmışdım ki, adam öldürməmişdim, baş kəsməmişdim, kimisə evinə uğruğa girməmişdim, zibilliyə atılmış dəmiri götürmüşdüyüm. Gəldim mən orada gələndən sonra da məni götürdülər, səriyə soxdular, suyuqdan ölürdüm, donulurdum, üyüşmüşdüm, idman eləyirdim, zəniyyət eləyirdim, 16 saat bir otaqda, bələcə bir yerdə qalmaq nə demək? Bütün fortuşkalar açıq,
elə başımdan tutub elə bir soyuqla göyə qaldırır. Çətin vəziyyətdə ölürdüm, məcburiyyət qarşısında məbləğ istədiklər pulu aldım. Yerlərimi göndər, bəli, vətim idim əlimə deyirəm. Sizləri TV izləyiciləri artıq məsələ məlumdur. Yəqin ki, bununla bağlı biz Daxili İşlər Nazirliyinin və Təşkilatın Rayon Polis Şöbəsinin məsələyə münasibətini öyrənməyə çalışacağıq. Xüsus olaraq Tuman TV üçün mətləb əsərlidir.